İzlədiyiniz bu ev Bakı küçəsi 77-də yerləşir. Buyurun keçəyin evin içinə. Bura izlədiyiniz kimi navesdir. Köhnə tikili bir evdir. Ev 4 sot torpağın içində tikilib. Ümumi sahəsi 80 kvadrat. Sol tərəfdə bir otaq var. Buyurun otağa baxalım. Bura bir yataq otağıdır. Buranın ölçüsü 4-7'nin 4'ədir. Burada hamamın yanında bir dənə əldamı var. Bura ayaq yolusudur. Buyurun keçəyin evin içinə. Bura mətbəğidir. Ölçüsü 2.5'in 7'yədir. Buyurun keçəyin aynabəndə. Bura aynabənddir. Ölçüsü 3'ün 10'adır. Bura bir yataq otağıdır. Buranın ölçüsü 4'ün 4'ədir. Bura digər bir yataq otağıdır. Buranın ölçüsü 4'ün 6'yadır.